Hörmətli İlham İlyarəviç, çox sağ olun ki, gəldiniz. Bu günlər biz əllili qeyd edirik və hamı yaxşı bilir ki, sizin atanız böyük rol oynamışdı. Hökumət komissiyanın sədrliyi edirdi və demək olar ki, o ən böyük layihələrdən biri BAM layihəsi olan, bütün Sovet İttifaqı üçün çox vacib layihə olan layihənin rəhbəri olmuşdu və biz ona görə ona çox minnətdarıq və bu xatirəni, əziz xatirəni saxlayırıq. Bugün biz BAM-ın veteranları ilə də görüş keçirəcəyik. Əlbəttə ki, danışılacaq mövzular çoxdur və bildiyiniz kimi biz hal-hazırda Şərq poligonu BAM transsibi inkişaf etdiririk və bununla bağlı bütün layihələri həyata keçiririk. Ona görə də bunların hamısı bizim üçün böyük önəm daşıyır. Həm bugün də aktual hesab olunur və düşünürəm ki, yox, hesab etmirəm. Mən əminəm ki, bütün səylər, bütün qoyulmuş əmək, bütün bu illərin əməyi və atanızın bu böyük nəhəng layihə sərf etdiyi səylər, böyük səylər bugün də böyük rol oynayır. Tək Rusiya üçün deyil, bütün müstəqil dövlətlər birliyi üçün və əminəm ki, bugün çox sayda tərəfdaşlarımız bu nəqliyyat layihəsindən geniş istifadə edir. Əlbəttə ki, iki tərəfli münasibətlər haqqında da danışacağıq. Bu münasibətlər inkişaf edir. Həm tər dövriyyəmiz də artır. Artmaqdadır, özü istəyirəm və 4 milyard dollara qədər çatmışdı və Rusiya investisiyaları Azərbaycan iqtisadiyyatına artır və eyni zamanda hökumətlərarası komissiyada fəaliyyətini davam etdirir və iqtisadiyyatın real sektorunda, əməkdaşlıq sahəsində, ümumiyyətlə, infrastruktur layihələri sahəsində də münasibətlər inkişaf etməkdədir. Bəzilərini dövlətlərimizin ictimaiyyəti də çox yaxşı tanıyır, bilir. Eyni zamanda biz regionda təhlükəsizlik təmin edilməsi haqqında da danışacağıq. Çox məsələlər var, olan hamısı həssasdır və hər bir material, hər bir məsələ üzrə geniş münazirə aparacaq. Sizi görməyə çox şadıq. Çox sağ olun, cənab Vladimir Vladimirovich. Dəvətə görə minnətdarıq sizə. Yenə də sizlə görüşməyə çox şadıq. Ayrıca isə təşəkkürümü bildirirəm ki, bugünkü tədbirə bizi dəvət etdiniz. Bu tədbir BAM-ın tikintisinin başlamasının 50 il döyümüdür və Azərbaycan qida işin xatirəsini çox əziz saxlayırıq, qoruq və Rusiya hökuməti, Rusiya rəhbərliyi və ictimaiyyətində olan bu xatirə, əziz xatirənin saxlanmasına da yüksək qiymətləndirir. Qeyd etdiyiniz kimi gedərik bu böyük layihəyə, o vaxtlar Ümum İttifaq miqyaslı bir tikinti layihəsi hesab olunur və onun da o layihəyə sərf etdiyi əməyi, yüksək qiymətləndirdiyinizi xüsusilə qeyd etmək istəyirəm və bundan başqa biz bugün ərzində bu qlobal layihənin icrasına əmək sərf edən bəzi insanlarla da görüşəcəyik və bu əziz xatirəsi olan hadisələr bizim dövlətləri daha da yaxınlaşdırır, bizim münasibətləri yüksəliş tempi ilə inkişaf etməsinə öz tövbəsini verir və 2 ildən çoxdur ki, biz müttəfiq münasibətlərin inkişaf etdirilməsinə həsr olunmuş razılaşma üzərində də işləyirik. Bu 24-cü il fevral ayında imzalanmış sənəddir burada Kremldə və bu əsas siyasi sənəd hesab olunur. Hansı ki, bizim münasibətlərimiz yüksəliş istiqamətdə gələcəkdə inkişaf etməsinin zəmini təşkil edən bir sənəddir. Qeyd etdiyiniz kimi, gündəliyimiz kifayət qədər genişdir. Bu gündəlikdə nəqliyyat komponenti də yer almışdı, onu bugün müzakirə edəcəyik. Bu beynəlxalq nəqliyyat dəhlizi olan Şimal Cənub layihəsidir. Bu, bizim ölkələri əhatə edir, bizim tərəfdaşları əhatə edən bir layihədir. Bu layihənin önəmi əksər ölkələr arasında ticari münasibətlərin inkişaf etdirilməsi, nəqliyyat maşınlarının inkişaf etdirilməsi, həmtərlərin daşınmasında böyük rol oynayır. Və münasibətlərimizə gəldikdə iki tərəfli münasibətlərimizə bir çox şadıq.
görməyə ki, bu münasibətlərlə bağlı olan məsələlər necə həll olunur və Rusiya regional təhlükəsizlik baxımından Qafqazlarda və daha geniş coğrafiyada məsələn həll edilməsində əsas açar ölkələrdən biridir və eyni zamanda ölkələrimiz arasında olan münasibətlərin yaxşılaşdırılması istiqamətində böyük işlər görülür və biz əməkdaşlıq, bir-birimizi yaxşı başa düşmək və bütün məsələlərin həll olunmasının birlikdə münasibətlərin inkişaf etdirilməsi və ölkələrimizin maraqlarının nəzərə alınması ilə həll olunmasının tərəfdarıyıq. Və bir daha bu dəvətə görə isə minnətdaram.